gecə uşaqlar gəldilər, apardılar. Mal zəncirə Nurmati. Tanış həkim var bizdən, ha? Özəldə. Tanışmışam, gözləyirdi, fərəmə yaparım onun yanına. Dedirlər, bizə özəldir, gələk içəri girəncə pul verməlisən. 80 manat pul keçirdilər. Gelib baxıb, deyib, mənli göy, həkim. Bu mənli göy, bu da sinəmət gedirməlidir. Evet. Sen de nasıl maç edin? Eşim diyorlar bir gün de kalsaydı ve öldürecek. Bir kan gecelerde de yazacaklar. Yine dermini saklayırlar, bir kan akmıyorlar. Günlerinden beri de şeyle saklayın, kıvazmacak. Mehman meyraz kan verir belada. Kıvazmacak ile geçeriz, kıvazı açıkmak.